Hər vaxtınız xeyirli olsun. Sizlərə Masazır qəsəbəsinin tam mərkəzi hissəsində yerləşən, yüksək keyfiyyətlə inşa olunmuş çox möhtəşəm həyət evimizi təqdim edirəm. Təqdim etdiyim həyət evi elə bir yerdə yerləşir ki, Masazırın tam mərkəzidir. Araz market, Bravo market, Əli Ağvadı heykəli, bir saylı məktəb, bağça, poliklinika, Masazır bələdiyyəsi, poçt və sair kimi lazımlı bütün obyektlərlə təchiz olunmuş mükəmməl bir yerdədir. Evimizdə hər mərtəbə monolit betondur, pəncərələrin üzərinə kəmər, mərtəbənin sonunda kəmər atılıb. Evin sağ hissəsi, ön hissəsi yoldur, qarşısı açıqdır. Hündür qaraj hissəsi var. Rahat şəkildə həyətinə bir neçə avtomobil daxil ola bilir. Qiymət münasib bir qiymətdir. Kommunallar daimidir, sənəd kupçadır. Və evimizin alt hissəsi baxın belədir. Belə bir geniş qaraj hissəsi var. 2 avtomobil daxil ola bilir. Əlavə olaraq da istəsəniz, baxın bu hissədə mətbəx də yığdıra bilərsiniz. Baxın bunlar hamısı kolon rigerlərlə inşa olunub. Fundamental tikilişə malik olan bir evdir. Bu hissədə bizdə yerləşir hamam otağı, həyətdə olan sanuzeldir. Sadəcə təmirsizdir. İkinci mərtəbədəki bütün otaqlar tam təmirlidir. Evin yerinə söz ola bilməz. Yəni Masazırda inanmıram ki, bu qiymətə yerinə görə bundan yaxşı ev tapasınız. Fazadı kavantik daşdır, yerdən kürsülüdür. Hər bir tərəfdən qoşa kubiklə inşa olunub. Hər mərtəbə monolitdir. Və evdə böyük bir üstünlüyü nədir? Baxın, bu evin qarşı hissəsi Masazırda göz klinikasının həyətidir. Təmirə bağlanıb hal-hazırda, amma burada tikinti aparılmayacaq. Çünki klinikanın həyəti olduğu üçün həmişə açıq qalacaq. Bunlar da gördüyünüz kimi binalardır. Masazırda mərkəzi yoldur. Və evimizin daxili ilə sizləri tanış edək. Döşəməsi istipoldur. Burada yerləşir belə bir gözəl qonaq otağı. Kombi xətti, TV xətti, kondisioner xətti çəkilib hazır vəziyyətdədir. Pləkanın lakı vurulacaq. Burada evin belə bir mətbəxi, pəncərənin qabağı açıqdır. Burada sanuzel, hər mərtəbədə sanuzel var. Baxın belə bir sanuzeldir. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə bizdə yerləşir yataq otağı. Hörmətli izləyicilərimiz, baxın burada eyvan sahəsidir. Geniş eyvan sahəsi var, qarşısı açıqdır. Hər mərtəbədə qeyd etdiyim kimi sanuzeli var. Baxın belə bir sanuzeldir. Evin damına çıxmaq mümkündür. Ümumi kəmər atılıb. Və yataq otağı, birinci yataq otağı, ikinci yataq otağı, böyük yataq otağıdır. Burada isə sonuncu yataq otağıdır. Hörmətli izləyicilərimiz, qiymət 136 min manatdır, sənəd kupçadır. İndirim təbii ki var və belə bir qarşısı açıq, çox gözəl bir ərazidə yerləşir. Əgər sizin də satışda mülkünüz varsa, satışını bizə etibar edə bilərsiniz. Sağ olun, salamat qalın.